Salam değerli izleyicilerimiz, her vaxtınız xeyirli olsun. Bugün sizlere Abşeron rayonu Masazır qəsəbəsində yerleşen belə bir gözel, tam farklı bir üslubda inşa edilen yerdən kürsülü, üç otağlı, təmirli, çıxarışlı, kubçalı həyət evini sizlere təqdim edirəm. Değerli izleyicilerimiz, baxın belə bir gözel xarici görüntüsü var. Yerdən kifayet kadar kürsülüdür. Satışda bu tipdə, bu proyektdə, bu qiymətdə belə bir ev yoxdur. Evin hündür zirzəmi hissəsi var değerli izleyicilerimiz. Baxın, belə bir hündür quru zirzəmi hissəsi var. Tam rahat şəkildə alt hissəsinə keçmək mümkündür. Həyət demək olar ki, iki hissədən ibarətdir. Bir hissə maşın üçün ayrılmış hissə, bir hissə isə yəni belə bir stol qoyub əyləşmək üçün boş bir sahəsi var. Küçəsi enlidir, dəyərli izləyicilərimiz. Baxın, bu hissədən də mən sizə görüntünü təqdim edeyim. Çox gözəl evdir. Yer olaraq da Masazırda ən hündür ərazilərin birində yerləşir. Həyəti çox genişdir, evin xarici görüntüsü çox gözəldir, qiymət də çox yaxşı bir qiymətdir. Kombi aparatı üçün yer burada nəzərdə tutulub, evin baxın, yan hissəsinə keçmək mümkündür. Yerdən kifayət qədər kürsüdədir. Keçə evin daxili hissəsi ilə sizləri tanış edə, dəyərli izləyicilərimiz. Evin belə bir gözəl daxili hissəsi var. Koridoru geniş və enlidir. Aboy seçimi, qapı seçimi yaxşıdır. Tavanda spotlar quraşdırılıb, çox gözəl bir evdir. Bu qiymətə satışda belə bir ev yoxdur. Sənədlə qaydasında çıxarış mülkiyyət qupçadır. Tam notarial qaydada alqı-satqı olacaq. Dəyərli izləyicilərimiz, bu hissədə yerləşir evin mətbəx hissəsi. Mətbəxi genişdir, kombi xətti çəkilib, otaqların genişliyi yaxşıdır. Ünvan Masazır qəsəbəsi. Cantəpə adlanan ərazidə 142 nömrəli marşrut xəttinin yaxınlığında, eyni zamanda Masazırda Yoncalıq adlanan əraziyə də yaxın yerdədir, hündür bir ərazidə yerləşir. Kommunal xətləri var və daimidir, qonaq otağını sizlərə təqdim etdim. Keçək yataq otaqlarına, burada yerləşir evin birinci yataq otağı. Yataq otaqları çox böyük və genişdir, 52 min manatdır qiyməti. Qiymətində yəqin ki, indirim olar. Sənəd çıxarış mülkiyyət qupçadır. Marşrut xəttindən hardasa 400-500 metr məsafədə hündür bir ərazidə yerləşir. Çox gözəl evdir. Otaqları genişdir, proyekti fərqlidir. Bu ev satışda çox qalmaz, dəyərli izləyicilərimiz. Bu qiymətli vaxtlarınızsa gəlib baxmağınız məsləhətdir. İzlədiyiniz üçün təşəkkürlər.